Mənim adım Fəridədir. Mən Azərbaycanlıyam. UMCS Polşanın ən yaxşı universitetlərindən biri olduğundan onu seçdim və turizm idarə etmə sahəsində təhsilimi davam etdirməyə gəlmişəm. Salam uşaqlar. Bugün sizə Lublində günümün necə keçdiyini göstərəcəm və bunun üçün də indi hazırlaşıram. Bugün sizə tələbənin yurtda tipik bir gününü nümayiş etdirəcəm. Otaqda mənim yaxın dostumla birgə qalırıq. Və bu çox sevindirici haldır, çünki səhərlər dərsə birgə getməmişdən öncə gözəl səhər yeməyi yeyirik, sonra birlikdə universitetə gedirik. Dərslərdən sonra dincəlmək üçün film seyredirik və ya cürbəcür maraqlı oyunlar oynayırıq. Ən əsası isə həftə sonları öz mətbəximizdən müxtəlif yeməklər bişirib dadırıq. Və beləliklə, az da olsa, yurtda tələbənin həyatının necə keçdiyini gördünüz. İndi biz universitetin əsas meydanında yerləşirik. Burada əsas korpus və Maria Kuzkodoskinin heykəli yerləşir. Qarşıda isə kitabxana var. The project is financed by the Polish National Agency for Academic Exchange.